Sola. Altın solda nə qeyd olunur? Kate çayın eksen sürəti nədir? X'dir. Yəni V kate çıxısın V çay bərabərdir X'dir. Çayın sürəti isə A'dır. Yəni V çayımız isə bizim üçün A ilə ifadə olunur. Ona V çayı silib yerine A yazsın. Onda katenin sürəti nə olacaq bizim üçün? X plus A olacaq. Düzdür. Deyir ki onun çayın axını ilə sürətini tapın. Axını ilə sürət nə deməkdir? Yəni V kate üstə gəlinsin V çayı tapın. Bu da olacaq bizim üçün x plus a. Üstə gəlinsin a. Yəni x plus nə olacaq? 2a olacaq. Bəli, x plus 2a olacaq. Doğru cavabımız E variantı. Yəqin ki, razısınız. Narahatçılıq yoxdur. Keçdi alınan növbəti sualımıza. Növbəti sualımız olacaq bizim 7-ci sual. Qeyd olunur ki, sahəsi 25 kvadrat metr, kvadrat santimetr olan kvadratın 3 tərəfi üzerinde bir dənə kvadrat seçdim. Sahəsi əgər 25-dirsə, onda olacaq bunun tərəfinə nə düşəcək? 5. Buraya yazıram 5 santimetr. Hər birinə yazıram 5 santimetr. İndi 3 dənəsinin üzərində bərabər tərəfli üç bucaq əmələ gəlib. Aha, çəkdim dəyərli yoldaşlar. Bərabər tərəfli olduğuna görə bunlar da 5-5 olacaq. Aha. İndi diqqətli olaq dəyərli yoldaşlar. Aha. Baxıram ki, alınmış fiqurun perimetrini istəyirsə, onda belə çıxır ki, burada bunlar bizə lazım olmayacaq. Onda lazım olanları dairəyə alalım. 1, 2, 3, 4, 5, 6, 7 dənə 5. Olacaq bizim üçün 35 santimetr. Cavab olacaq bizim üçün C variantı. Sadə sual. Deyir ki, qonşu bucaqların fərqi 10 dərəcədir. Biz bilirik ki, qonşu bucaqların, yəni 8-ci solda birini alfa, birini beta qəbul edəsən, alfa çıxılsın, beta bizim üçün 10 dərəcədir. Biz bilirik ki, bunların cəmi, alfa ilə betanın cəmi nə olacaq? 180 dərəcə olacaq. Qonşu bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Tam sistem modeli alındı. Yəni, həm fərq var, həm cəm var. Birinciyi tapmaq üçün toplayıb 2-yə biləcəm. 10 üstü gəlinsin, 180 dərəcə bölünsün 2. Eləyəcək bizim üçün 190 dərəcə bölünsün 2. Bu da eləyəcək bizim üçün 95 dərəcə. İkinci tapmaq üçün isə çıxıb 2-yə böləcəm. 180 çıxılsın 10 dərəcə bölünsün 2. Bu da eləyəcək bizim üçün nə? 170 bölünsün 2. Bu da eləyəcək bizim üçün 85 dərəcə. Bizdən kiçik bucağı istədiyinə görə 85-i götürəcəm. Doğru cavabımız olacaq bizim üçün Y variantı. Bizə deyir ki, 9-cu suala baxıram. Qəşəng sualdır. Belə sual qəbulunuza düşə bilər. Diqqətli oxuyasın. Əsr qəbul səviyyəli sualdır. 3 ədədin ən böyük fərqi, 3 dənə ədəd qəbul edirəm. X, Y və Z. Deyir ki, ən böyük fərq mediana bərabərdir. Deməli, ən böyük fərq bərabərdir bizim üçün nə? Median. Median. Median nə deməkdir, dəyərli yoldaşlar? Bu nə deməkdir ümumiyyətlə? Bu sözün mənası nə deməkdir? Bax, median bizim üçün olsa burada 3 dənə olduğuna görə Y olacaq. Ən böyük fərq də Z çıxılsın X-dir. Düzdür, böyükdən kiçiyi çıxılması. Z çıxılsın Y, Y-ə bərabərdir. Başa düşdünüz mü? Z çıxılsın X, böyükdən kiçiyin çıxılması mediana bərabərdir. Yəni Y-ə bərabərdir. Həm median, həm də ədədi ortaq 12-dir. Deməli, median, yəni Y bərabərdir 12-dir. Baxın, Y yerinə indi silib 12 yazsın. Və qeyd olunur ki, həm də ədədi orta bizim üçün 12-dir. Ədədi orta 12 nə deməkdir? Bax, Y-miz 12-dir. Burası silirəm, buraya yazıram artıq 12. Çünki median 12 idi axı, median da Y idi. Ən orta dəyərdir də sırayla düzəndə. Bizim üçün deyir ədədi orta da 12-dir. Ədədi orta o deməkdir ki, x plus z plus 12 bölünsün. Nə? Bölünsün 3, yəni sayı bərabərdir 12-dir. Hansı ki onda belə çıxır ki, diqqətin qulağı. X plus z plus 12 bərabərdir. 3-ü keçsin o tərəfə 36-ya bərabərdir. Onda belə çıxır ki, z plus x nəyə bərabərdir? Onda olacaq bizim üçün 24-ə. Düzdür, 12-ni atdım o yüzden. Fərqi 12, cəmi isə 24 olan ədədlər. Düzdür mü? Bəli. Onda z-i taparkən nə edəcəm? Toplayıb 2-yə böləcəm. 24 üçü gəlsə 12-ni böləcəm 2-yə. Eləyəcək bizim üçün 36 bölünsün 2. Bu da bərabər olacaq bizim üçün. Nə? Eləyəcək bizim üçün 18. X-i tapmaq istəyirəmsə mən nə olacaq? Olacaq bizim üçün 24 çıxılsın 12 bölünsün 2. Bu da eləyəcək bizim üçün 12 bölünsün 2, eləyəcək bizim üçün 6. Deməli, bizim üçün istəyir ən böyük ədəd. Ən böyük ədədi biz nə qəbul eləmişdik?
Ən böyük ədədi biz Z qəbul eləmişdik. Z-i də tapmışıq, X-i də tapmışıq. Biri 18, biri 16. Biri 18, biri isə 6. Buyurun, ən böyük ədədi bizim üçün olacaq 18. Qəşəng sual idi, moşlu sual idi, ümid edirəm başa düşdünüz. 10-cu suala baxıram. 10-cu sualda nə qeyd olunur? Deyir ki, torbada 30 ədəd A və yaşıl alma, rəngli almalar var. Təsadüfən çıxanan 2 almadan ən azı biri hökmən yaşıl olacaq. Torbada neçə yaşıl alma var? Deməli 29 dənə yaşıl alma var. Niyə? Çünki 29 dənə yaşıl alma var ki, yaşıl var ki, 29 yaşıl bir dənə ağ deyirəm. Sən 2 dənə alma çıxardanda təsəvvürlə bir dənə ağı çıxartdın. Növbəti yerdə qalan hamısı yaşıldı axı. 100% yerdə qalan yaşıl gələcək sənə. Hökmən yaşıl gələcək. Başa düşdünüz? Doğru cavabımız olacaq neçə yaşıl var? 29 dənə. Neçə sarı var? Bir dənə sarı var. Neçə ağ var? Daha doğrusu bir dənə ağ var. Keçdə alınan növbəti sualımıza. Növbəti sualımız olacaq bizim üçün 11-ci sual. Diqqətlə qulaq asın.